Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləzərin mərkəzində 2 otaqlı, tam təmirli bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, ev haqqında sizə məlumatları verim. Yaxın dəqiqələrdə də sizə evin qiymətini təqdim eləyəcəyik. Hörmətli izləyicilər, bura giriş hissəsidir. Həyət yanı sahəsidir bura. Bura evin giriş hissəsidir. Evi demək olar tamamlanmaq üzrədir. Qapıları təzə qoyuruq, hörmətli izləyicilər. Gidən kimi burada sol tərəfdə bir sanuzeldir. Yəni hamamla sanitar qovşağı bir yerdədir. Hörmətli izləyicilər, buradan sağ tərəfdə bir zaldır. Ev tam təmiri vəziyyətdədir. Kombi sistemləri, aksesuarları EVS tərəfindən quraşdırılıb. Eləcək, hörmətli izləyicilər. Burada da yenə bir əlavə, bir yataq otağıdır, hörmətli izləyicilər. Bu evin mərkəzdə olduğu üçün, hörmətli izləyicilər, bu evi 40 min qiymətləndirilib. Real alıcı olsa, baxışdakı nömrəni əlaqə saxlayın, danışıq aparıb aşağı almaqda olar. Demək, bu hissəsi də mətbəxtdir. Qeyd edirəm, qədərin mərkəzində yerləşir, hörmətli izləyicilər, tam təmiri vəziyyətdədir. 40 minlə dəyərləndirilib, qiymətləndirilib. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin.